Bax, belə hörmətli tamaşaçılar, səhər efirimizin davamında artıq adını açıqladığımız ilk mövzu müzakirəmiz indi sizə təqdim olunacaq. Böyük məmnuniyyətlə mən Xalça Muzeyinin uşaq şöbəsində görülən işlər barəsində sizə ağız dolusu məlumat çatdıracağıq. Görək, nələr baş verir, uşaqlarımız nə işinə məşğuldurlar, necə xalça hazırlayırlar, onların marağı nəyədir? Bu haqda studiyamızın qonaqları var və qonaqlarımızdan məlumat alacağıq. Bu haqda Azərbaycan Xalça Muzeyinin ənənəvi texnologiya şöbəsinin toxucusu Rəna Süleymanova. Sabahınız xeyir, Rəna xanım, xoş gəlmişsiniz. Və Toxuculuq Dərnəyinin üzvü Güllü Mehdizadə. Güllü bizim bu... Güllü məşğuldur, birazdan ona da yaxınlaşacaq. Rəna xanım, sizi salamlayırıq. Çox sağ olun. Keçmiş bayramlarınız mübarək olsun. Sizi də təbii ki. Ümid da gözəldir. Təşəkkür edirəm, çox sağ olun. Gəlin başlayaq buradakı fəaliyyətdən. Uşaqlarımız nə dərəcədə maraq göstərirlər bu sahəyə? Onları kim öyrədir, nə cür öyrədir, buyurun. Çox sağ olun. Bildiyimiz kimi Azərbaycan xalq tətbiqi sənəti bir növdə xalçaçılıqdır. Yəni, xalçaçılıq ta qədim zamanlardan Azərbaycan xalqının gözəl bir sənəti olub, bugünə qədər də gəlib çatıb. Biz də çox sevinirik ki, yəni, xalçaçılıq sənəti ilə məşğul oluruq. Bildiyimiz kimi, xalçaçılıq evlərdə dəyərli, gərəkli əşya olmaqla yanaşı, həm də nəsillərdən nəsillərə ötürülən mənəvi dəyərlərə malik bir ailə xatirəsidir. Xalçaçılıqda elə bir əllə toxunan xalçalarda İki növə bölünür, xovlu xalçalar və xovsuz xalçalar. Xovlu xalçalar bildiyimiz kimi ilmə, yəni düyün, xovsuz xalçalar da dolama üsulu ilə. Xalça muzeyinin nəzdində fəaliyyət göstərən uşaq muzeyində də dram, rəsim dərnəyi ilə yanaşı toxuculuq, xalçacılıq dərnəyi də fəaliyyət göstərir. Burada uşaqlar, yəni məktəblilər çox böyük həvəslə gəlirlər. Neçə yaşdan qəbul olunurlar orada? Orada elə bir... Məktəb dövrü başlayanlar, uşaqlar 6-7 yaşlarından müraciət edirlər, yəni gəlirlər. Çox böyük maraq göstərirlər. Bu xalçanın ta başlanıcından necə bu xalça dəzgaha yüklənir, yəni o yüklənmə prosesindən. İlmələr necə toxunur, bu sapların rəngləri necə seçilir. Sonra bu xalçalarda elə bil ki, biz eskizlər, çeşnilər deyirik. Həmin bu çeşniləri necə çəkirsiniz, hətta bir rəssam kimi də maraq göstərirlər. Biz də onlara öyrədirik, sevə-sevə otururlar ilmə toxumağı, dolama üsulu ilə, yəni xovsuzları toxumağı öyrədirlər. Rəna xanım, gətirmişsiniz orada, görürəm. Bax, orada yəqin ki, həmin, bax, bu masa, mən bunun adını bilmirəm, siz mənə deyəriniz. Bu xanadır, xalça dəzgahı, xana adlanır. Xana adlı xalça dəzgahı. Biz burada kiçik bir nümunə gətirmişik. Yəni, xovsuz bir xalça nümunəsidir. İndi istəsəz, dərnəyin üzvü... Bizim Güllü bunu həyata keçirə bilərmi? Bəli. Güllü, rica eləyəcəyi əvvəlcə, bax, burada bizə başa salarsanız, xanada bunu necə toxuyursunuz? Çox maraqlıdır ki, görəsən, bu proses necə gedir? İlk öncə sizi və xanımı salamlayıram. Çox sağ olun. Burada ilk öncə iki götürürük, iki dənə. Daha sonra sağdan sola doğru keçiririk sapı, amma geri qaydanda soldan sağa doğru edəcəyik bunu. Belə gedir, yəni çox asandır. Onu davamlı sürətdə həyata keçirmək lazımdır, bir neçə dəfə. Bəli. Nə qədər? Sona qədər deyək. Sona qədər, sonra geri qayıtdıqdan soldan sağa olur. Yaxşı, bəs bu formanı necə müəyyən edirsiniz ki, orada hansı forma alınacaq? Oradan baxırıq eskizə. Bu eskizə. Bəli, eskizə baxırıq, daha sonra yuxarı gedir. Buna görə bir neçə müddət zaman lazımdır bunu başa çatdırmaq üçün. Bu nə qədər uzunluğa malik olan bir sapdır? O tikişdən asılıdır, necə uzunluğu nə qədər olur. Yəni, bu kifayət edəcək indi ki, bu eskizi siz edə biləsiniz, realiz edə biləsiniz. Bəli, olacaq. Lazım olan yerlərdə bu rəng olacaq. Təkcə, bu rəngli sapdan istifadə etmirik. Sarı rəng, mavi rəng və s. rənglərdən istifadə olunur. Güldüm. Sən bizim Laləni öyrədə bilərsənmə? Laləni, hə? Maraqla baxır. Daha sonra sağdan. Mənə gəlirlər, elə bir çətin bir şey yoxdur. Sadəcə, bax, bu hissədə bir neçə dəfə hörmək kimi, eləmi? Bir dənədir, iki dənə götürək. Yenə sapdan. İki sap götürürsən, eləmi? Bu asan. Bir ilmə adlanır da, elə bir arxa qoşa, onlar birləşib bir ilmə adlanır. Bizim bu xalçaçılıq sənəti ilə həmşə xanımlarımız məşğul olurlar, deyəm, belə baş fəmişlərimiz. Yəni, Azərbaycanda demək olar ki, biz elə gözümüz açandan eşitmişik ki, nənələrimiz odur qalırlar. Yəni, doğrudan da elədir. Elə bugün də
maraq göstərən gənc qızlarımız var, gəlirlər. Və nəticədə belə şagirdlər öyrədirik. Oğlanlar da maraq göstərir, yəni əslində fərq eləməz. Amma bizə belə nənə belə alınıb ki, bizim xanımlarımız da aşıq bundan. Nə oldu, qutardı? Lalə. Yox, bitmədi. Orada da. Onda qoy güllü məşq olsun. İndi qaydaşıq güllünün yanına nə baş verir? Bax, orada da maraqlı toxumalar gedir. Amma gözəl ifadan sonra biz böyük məmnuniyyətlə səhnəyə yenidən Nigar Şabanovanı dəvət edirik. Musiqilərdən həzz almaqda davam edirik dostlar. Azərbaycan televiziyasının solisti, Respublikamızın əməkdar artisti Nigar Şabanova növbəti ifası ilə qarşınızdadır. Biz isə yaxınlaşaq ilə Güllüyə baxaq, Lali, bu müddət ərzində. Həm musiqidən həzz alaq, həm də görək Güllü burada nələr edir. Buyurun Nigar xanım. Aman aman
yaram anam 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 ay canım. Teşekkürler Nigar Hanım. Nigar Hanım, toxumalarla aranız necədir? Çok güzel. Güzel. Boş vaxtınız olanda edirsiniz mi böyle? Yox, eləmirəm. Son vaxtı eləmişəm 10 il bundan qabaq. Çünki mən bir dərdi Dağıstanlı olmalıyam. Bizdə bu sumaqlar durulur. Yəni, bütün arxasında keçirilir. Onu görə açıb bacarıram. Çok güzel. Onda siz axırda bizim yaradıcılıq məhsulumuza qiymət verərsiniz. Baxarsınız, görək Güllü xanımla biz nə edirik? Yeri gəlmişkən, siz mahnı oxuyarkən, biz artıq bu xanada bir istiqamət etdik də Lalə düzü. Axıra kimi toxumağa çalışdıq. Bir istiqamət etdik. Alındı mı? Alındı. Bu xovsuzdur. Yəni dolama üsulu ilə. Ne asandı bu? Böyle rahat verir ki. Əvvəlcə xalçaçılıqda elə bir xovsuzlar geniş yer alıb. O vaxt alaçıqlarda, çadırlarda elə bir ki toxunub. Yəni isti saxlamaq üçün ki təsərrüfatla məşğul olanlar maldarlığına özləri yun əyiriblər, o cəhrədə onu əyiriblər. Sonra təbii boyaqlarını boyayıblar. Daha sonradan elə bir mükəmməlləşən xalçaçılığı xovlu xalçada başlayıb inkişaf eləməyə. Xovlu xalça düyün ilməyi ilə əmələ gəlir. Onda xov olur. Onun xüsusi aləti qarmaqlı bıçaq. O belə düzəldirlər, darıyırlar. Bəli. Qayçı ilə onu ilmə toxuyuruq. Onda sonra ona qayçılayırıq. Xov əmələ gəlir. O aldan xovlu xalça. Gözəl. Görək bizim hörmətli Güllü xanımımız orada hansı eskizlə nə toxuyur? Bax bu nədir? Burada artıq sən görən eskiz var burada. Eskizimdir, çıxarır. Bu nədir? İzah elə bizə. Bu üzüm yarpağıdır. Yəni Azərbaycanda üzüm kültürü geniş yayılmışdır. Buna görə bu bizim xalçalarımızda da öz əksini tapmışdır. Pirəbədil xalçasında da vardır.
Sən görəm bu ortada məhz sarı sarı spray eskizi. Yox, eskizdə sadəcə şəhləri idi ona görə. Çəkilmişdi ona görə. Aha. Yəni bu zövqə görə dəyişə də bilər, güllü. Yəni istəyinə uyğun. Vacib deyil ki, eskizdəki kimi olsun. Bilirsən nə vaxtdan bu işlə məşğulsan? Mən ümumiyyətlə dərnəyə artıq 4 ildir gedirəm. Orada mənə bunları etməyimi kömək etdiyinə görə Günel müəlliməyə dərin təşəkkürümü bildirirəm. Bunu hazırlamağa isə artıq bir neçə həftədir başlayıram. Dərslərə görə hərdən saxlayıram. Tətildə də eləmişəm. Bu dərnəkdən qabaq sənin marağın var idi? Belə var idi. Ona görə. Çox gözəl. Rəna xanım, yeri gəlmişkən, 2015-ci ildə biz bildiyimiz qədər ilə xalça günü ilə bağlı olaraq ayrıca bir müsabiqə də olub mən bildiyim qədər ilə. Burada müxtəlif sənət növləri üzrə onlar uşaqlar müsabiqədə iştirak ediblər. Nələr baş verib? O dedi ki, 4 ildir buradayım, ona görə yadıma düşdü. 2015-ci ildə bu baş verib. Biraz onu xatırlayardı. Elə bil ki, xalçaçılığa indi də çox böyük bir dövlət tərəfindən dəstək verilir. Siz dediyimiz kimi uşaqlar müsabiqədə iştirak ediblər öz əl işləri ilə. Müxtəlif diplomlarla təltif olunublar. Bundan başqa elə bil dövlət başçısınıza çox təşəkkür edirik ki, hər bir sənət növünün elə bil günü vardı, müəllim günü, həkim günü. 2017-ci ildə xalçaçı günü də təsis olunub. Biz çox sevindik. Yəni bu günü bayram eləyirik. Xalçaçı günündə muzeydə də gözəl tədbirlər keçirilir. Dəvət olunur, müxtəlif illərdə toxunmuş xalçaçılar gəlirlər, biz onları təbrik eləyirik. Yəni, xalçaçılıq inkişaf eləyir. Azərbaycanda da bu gün geniş inkişaf eləyir. Yəni, bizim gənclərimiz maraq göstərirlər, həm bölgələrdə, həm paylaqda. Həm bölgələrdə, hətta xalça evlərdə də dəzgah xanalar var. Analarla, nənələrlə birlikdə uşaqlar da... Əsrlərdən bəri gələn ənələri uşaqlar davam etdir. Uşaqlar da maraq göstərir. Yəni, gənc xalçaçılarımız çoxdur. Onlar çox böyük həvəslə, sevgi ilə bu sənəti davam elətdirirlər. Rəna xanım, bu müsabiqələr davamlı olmasın biz arzuluruq. Çünki balaca uşaqlarımız üçün bu stimul olur. Bəli, bəli. Çox gəlirlər. Yəni muzeyimizə yerli qonaqlarla, uşaqlarla bərabər, hətta əcnəbi, xarici qonaqlar da gəlir, maraq göstərir. Biz onlara da öyrədirik. Çünki hər bir sahədə olduğu kimi biz xalçaçılığı da təbliğ eləməliyik. Azərbaycanı dünya miqyasında tanıtdırmaq bizə böyük xoş şərəfdir. Nə gözəl, Rəna xanım. Biz sizə bu missiyanızda bol-bol uğurlar arzu edirik. Yaxınlaşım ki, Güllü nədir? Güllü öyrədirdi. Öyrədirdi. Hə, eləmi? Biraz alındı. Bu üzüm yarpağının ortasındakı sarı saplar. Çox gözəl. Biz verilişdən sonra mütləq bu xanadakı toxumaları davam edəyik. Lari, görək, axıraq nə qədər bacara bilirik. Ən azından Nigar xanım oxuyana qədər biz bir istiqamətdə toxumaları həyata keçirdik. Bu öz yerində. Və Tofiq, biz Rəna xanıma da, Güllüyə də təşəkkür edirik. Gəldilər bu səhər bizim qonağımız. Çox sağ olun, uğurlar arz edirik sizə. Uğurlar arzuluyuruq. Mən də təşəkkür edirik. Əziz dostlar, verilişimiz səhər efirimiz davam edir. Yeni qoşanlar birdən salamlayırıq. Səhər efirimizdə biz Hara? Şəhərə bağlanırıq. Şəhərin mərkəzində bizi həmkarımız Akşin gözləyir. Bizə hava haqqında ən son məlumatları çatdıracaq. Sabahınız xeyir, Akşin. Akşin, sabahın xeyir. Eşidir bizi. Sabahın xeyir, Akşin. Sabahınız xeyirli olsun. Sabahınız xeyirli olsun, Lalə Tofil. Sizləri salamlayırıq və ekran qarşısındakı tamaşaçılarımızı salamlayırıq. Və xatırladım ki, hazırda biz şəhərimizin ən gözəl məkanlarından biri olan Fəvvarələr meydan ərazisindəyik. Bugün biz sizə gün ərzindəki hava şəraiti haqqında məlumat verəcəyik. Xatırladım ki, artıq iş gününü yaşayırıq bayramdan sonra, Novruz bayramından sonra və bugün xoş və mülayim hava şəraiti hökum sürür. İstərdik ki, qarşıdakı günlərdəki hava haqqında ətraflı məlumatı bizə elə... Qarşıdakı hava haqqında məlumatı Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Hidrometeorologiya Departamentinin direktor müavini Həsən Musayev qonağımızdır və o daha ətraflı məlumat verəcək. Çox gözəl, salamlayıraq Həsən bəy. Salam, sabahınız xeyir olsun, çox sağ olun. Artıq bu gün, yəni martın 27-sində Bakıda Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim cənub küləyi axşam şimal-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gündüz saatlarında 10-13 dərəcə isti təşkil edəcək. Martın 28-də də Bakı-Abşeron yarımadasında dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Şimal-qərb küləyinin gündüz mülayim cənub küləyi ilə əvəz olunacağı gözlənilir. Havanın temperaturu gecə 4-6 dərəcə isti, gündüz 10-14 dərəcə isti təşkil edəcək. Lakin həftə sonunda artıq Bakı-Abşeron yarımadasında hava şəraitinin qeyri-sabit keçəcəyi gözlənilir. Belə ki, bəzi yerlərdə ara bir yağış yağacaq.
güclü, arabir güclü şimal-qərb küləyi əsəcək. Havanın temperaturu isə 7-9 dərəcə isti təşkil edəcək. Ümumiyyətlə, yaxın 2 gün ərzində, yəni martın 27-si və 28-sində meteoroloji temperatur rejiminin normaya yaxın olması, eyni zamanda meteoroloji amillərin zəif və mülayim tərəddüdü əsasən həssas insanlar üçün əlverişlidir. Təşəkkür edirik ətraflı məlumata görə və biz istərdik ki, paytaxt Bakımız və Abşeron yarımadası ilə yanaşı bölgələrimizdəki hava şəraiti haqqında da bir qısa məlumat verərdik. Azərbaycan ölkə ərazisində də bəli, martın 27-sində, 28-sində dəyişkən buludlu, əsasən yağmursuz hava şəraiti gözlənilir. Lakin həftə sonunda hava şəraitinin ölkə ərazisində də qeyri-sabit keçəcəyi, arabir yağış yağacağı, dağlıq və dağətəyi ərazilərdə qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı gözlənilir. Temperatur yaxın 2 gün ərzində ölkə ərazisində 8-13 dərəcə, 13-18 dərəcə istilik təşkil edəcək. Lakin həftə sonunda isə temperatur rejimi 3-5 dərəcə aşağı enərək, gündüz saatlarında 8-12 dərəcə, dağlarda isə 2-7 dərəcə isti təşkil edəcək. Təşəkkür edirik, minnətdar və ətraflı məlumata görə. Və Tofiq Lailə, eşidirsiniz yəqin bizi. Bizdən bu qədər sağ olun, salamat qalın. Çox sağ olun, əksəriyyətlə qonağa da dəyərli təşəkkürümüzü bildirik. Bu bayram günlərində hamı əksəriyyət insanlar getdilər rayonuna, kəndlərə sayır. İndi o bayram abu havasına gəlib iş rejiminə girəndən sonra necə deyərlər, insan istəyir ki, həmişə könlü açılsın, gün gəlsin, bahar gəlsin və o günlər çox da uzaqda deyil, dostlar. Bu yağışlı, dumanlı havadan sonra mütləq bizi gözəl bahar səhərləri də gözləyir. Sabahınız xeyir olsun. Sabahınız xeyir.